beynəlxalq ədəbi mükafatlar niyə bu qədər bizdən uzaqdır, Azərbaycana niyə uzaqdır? Nəyimiz çatmır? Məsəl üçün, bir mükafat var, Pulitzer, olan ancaq deyəsən Amerikalı yazıçılara verirlər. Amma digər mükafatlar var, elə həmin o Nobel mükafatı var, məsəl üçün. Niyə biz gedib çata bilmirik o zirvəyə? Nə lazımdır bunun üçün? Nə etmək lazımdır? Deməli, Azərbaycan bir çox ədəbi festivallara qatılır, bir çox, belə deyim ki, mükafatlar qazanır dünyanın ayrı-ayrı ölkələrindən. Amma sizin dediyiniz səviyyədə mükafatlara qoşulmaq üçün birbaşa əsərlər tərcümə olunmalıdır müxtəlif dillərə. Bizim yazıçılarımızın, şairlərimizin bir çoxunun Azərbaycanda 60, bəzilərinin 50 kitabları çıxıb, amma xarici dillərdə kitabları yoxdur. Nobel mükafatı alan yazıçıların siyahısına baxsanız, görərsiniz ki, orada təxminən 24%-dən da çox deməli, ingilis dili müəlliflərə veriblər. Ondan sonra 13% fransız dilidir, 10% ispan dili, yəni aparıcı dillərin daşıyıcılarına və yaxud əsərləri aparıcı dillərə tərcümə olunan müəlliflərə verirlər. Bu məsələnin əsas tərəfidir. Çünki əsərlər, Azərbaycanın dəyərli əsərləri peşəkar tərcüməçilər tərəfindən nəşr olunub, o deməli mükafatlara təqdim olunmalıdır. İkinci bir məsələ, mükafatlarla bağlı bunun tarixi çox qədimdir. Belə ki, mükafatlar əsas qədim zamanlarda olmayıblar. Yəni, nə mənada? O mənada ki, 20-ci əsrin əvvəllərində kapitalist münasibətləri formalaşandan yaranıb bu münasibətlər. Yəni, 20-ci əsrin əvvəllərindən. Onun da yaradılmasının əsas 3 məqsədi olub. Birinci məqsəd bu olub ki, kapitalist münasibətlərində ədəbiyyatı da bir yarış meydanına çevirsinlər ki, biri mükafat alanda o biri düşünsün ki, mən almadım və bir rəqabət mühiti olsun. İkinci o zamana münasibətləndir ki, zamanı qabaqlamaq istəyiblər ki, məsələn, biz ədəbiyyatla bağlı həmişə deyirik ki, zaman keçəcək, hər ədəbiyyatçı öz qiymətini alacaq. Amma mükafatları verməklə sübut eləyiblər ki, zamandan, o gözlənilən zamandan daha tez bir zamanda, yəni öz dövründə ədəbiyyatçılara qiymət vermək mümkündür. Üçüncü bir cəhətdə nəşriyyatlar bundan pul qazanmaq vasitəsi kimi istifadə ediblər. O mənada ki, o əsərləri, məsələn, müəyyən insanlar alır, sonra onların kitablarının arxasında yazırlar ki, bu mükafatı almış bir kəs və oxucular onu alırlar. Bizim uzaq düşməyimizin bir səbəbi bu dillə bağlıdır. İkinci bir səbəbi isə Azərbaycandan böyük adamların, yəni orada təqdim olunması və ardıcıl dünyada nəşr olunması məsələsi var ki, beynəlxalq nəşriyyatlar nəşr eləməlidir. Axırıncı Nobel mükafatçısı alanlarının mən biografiyası ilə tanış oldum, əsərlərində oxumuşdum. Peter Handke'nin artıq 20 mükafat alıb və öz bu Nobel alana qədər 20 mükafat alıb və ölkəsində çox populyardır. Eləcə də Polşalı yazıçı Olga'nın aldığı mükafat ona qədər deməli, bir çox mükafatları almışdı, əsərləri dünyanın bütün aparıcı dillərinə tərcüm olunmuşdu, ondan sonra Nobelə gəlib çıxırlar. Və elə mükafatlar var ki, biz o adi mükafatlar ki, orada məsələn maraqlanmır bizim yazıçılar. Bu həm də bir şəxsi təşəbbüslə olan məsələlərdir. Məsələn, deyək ki, dedektiv yazan Azərbaycanda kifayət qədər müəlliflər var. Özü Azərbaycanda onlar populyardır, bəziləri populyardır, Rusa işləri də populyardır. Onların heç biri məşhur dedektiv mükafatı var, Edgar Allan Poe mükafatı. Ora təqdim eləyə bilərlər və yaxud şeirlə bağlı Thomas Eliot mükafatı var. Thomas Eliot mükafatına təqdim eləyə bilərlər. Özləri bu təşəbbüslə çıxış edirlər. Bəli, özləri. Amma əsərlər peşəkar tərcümədə olmalıdır. Çünki həvəskar tərcüməsi olanda o dil daşıyıcıları onu oxuyanda artıq qəbul eləmirlər. Və ona görə də... Necə? O effekti də vermir. Bəli, effekti də vermir. Ona görə, yəni, tapmalıdırlar o ünsiyyəti. Və bir də ki, mən bir məsələni deyim. Dünya ədəbiyyatına keçmiş MDB məkanı ilə çıxmaq mümkün deyil. Dünya ədəbiyyatına çıxış Avropadandır. Bunu biz qəbul eləməliyik. Və bizdə adamlar meyillidirlər əsərlərinin yaxın xalqların dilinə tərcüm olunmasına. Amma ondan daha çox maraqlı olmaq lazımdır ki, ingilis dilinə, fransız dilinə, ispan dilinə,
bu dillere maraqlı olmaq lazımdır. Çok iddialı değiller de deməli. Onu mən bərbaş düşdüm ki bizim yazıçılar, şairler o dərəcədə iddialı deyillər. İnanmıram ki istəməsin. Pablo Neruda'nın məşhur bir sözü var. Deyir, bu yer üzərində elə bir qələm əhli yoxdur ki, o Nobel mükafatı almağa həvəslənməsin. Yəni Nobel mükafatı almaq hər bir kəsin arzusudur və Azərbaycanda da zaman-zaman Nobelə təqdim olunan yazıcı şairlərimiz olub. Məsələn, Azərbaycandan iki dəfə dalbadal təqdim olunub Məmməd İsmail, ondan başqa təqdim olunub Kamal Abdullah təqdim olunub və bir dəfə bunun təsdiqini bilmirəm, amma mən eşitdiyimə görə Vaqif Səməd oğlu ən birinci o təqdim olunub ki, bu adamlar müəyyən vaxtda təqdim olunublar. Amma təqdim olunmaq bu işin ən belə deyim ki, ilkin variantıdır. Çünki orada böyük bir siyahı olur və o siyahı da heç cür açıb demirlər ki, hansı prinsiplən bu adamlar seçildi. Aha, amma deyilmir. Xeyr, heç bir mükafatlarda deyilmir ki, hansı. Sadəcə, məsələn, idealist dəyərlərin təbliğinə görə Nobel əsas bununla bağlayırlar ki, idealist hətta Tolstoya verilməməyi, İbsenə verilməməyini də onunla bağlayırlar ki, onlar idealist dəyərləri təbliğ eləmirdilər, onunla əlaqələndirirlər.